Tənin kökləri x1 və x2 olarsa ifadənin qiymətini tapın. Deməli, ifadəmizi biraz sadələyək, kök altında x1 vurulsun, kök altında x2, üstə gəlsin x2 vurulsun, kök altında x1. Bu ifadənin hər ikisindən kök altında x1 vurulsun, x2-ni mötərizə xaricini çıxarsaq, qalar deməli kök altında x1, üstə gəlsin kök altında x2. Kök altında x1 vurulsun, x2. V terminin əsasən tənlikdən görürük ki, tənliyin köklərinin hasili 4-ə bərabərdir. Cəmi isə müsbət 6-ya bərabərdir. Deməli, yaza bilərik, kök altında 4 vurulsun. Kök altında x1 üstə gəli x2-nin əvəzinə isə, deməli, bu ifadəni kvadrata yüksəlsək,